Lakin biz planlaşdırdığımıza nail olduq. Biz bütün 7 işğal olunmuş əraziləri qaytardıq. Biz qədim Azərbaycan şəhəri Şuşanı qaytardıq. Biz Hadrut qəsəbəsini qaytardıq. Xocavəndin bir hissəsini qaytardıq. Suqovuşanı və digərlərini qaytardıq. Əslində planlaşdırdığımıza nail olduq. Azərbaycan Prezidenti İlham Əliyev dekabrın 12-sində ATƏT-in Minsk qrupunun Fransadan olan həmsədirləri, Rusiyanın Azərbaycandakı səfiri Mikhail Batçarnikov və ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anji Kaspişk ilə görüşü baş tutub. Dövlət başçısı deyib ki, hazırda Rusiya sülh məramları oradadırlar, öz fəaliyyətinə başlayıblar. Vəziyyət müəyyən dərəcədə sabitdir. Baxmayaraq, indi mənə məlumat verilib ki, dünən ya erməni yaraqlıları, yaxud dırnaqarası Ermənistan ordusu adlandırdıqları qalıqlar tərəfindən bəzi terror aktları törədilib. Hazırda isə Rusiya sülh məramlıları oradadırlar. Onlar öz fəaliyyətlərinə başlayıblar. Vəziyyət müəyyən dərəcədə sabitdir. Baxmayaraq ki, indi mənə məlumat verilib ki, dünən bəzi terror aktları ya erməni yaraqlıları yaxud Ermənistan ordusu adlandırdıqları qalıqlar tərəfindən törədilib. Bu, əlbəttə ki, narahatlıq doğurur. Mənə elə gəlir ki, Ermənistan yenidən başlamağa heç bir vəclə cəhd etməməlidir. Çıxışı zamanı İlham Əliyev son terror aktı ilə bağlı Ermənistana xəbərdarlıq edib. İki gün əvvəl şanlı qələbəmizə həsr olunmuş hərbi paradda mən söylədim ki, əgər Ermənistan faşizmi yenidən baş qaldırarsa, biz onun başını dəmir yumruqla yaracaq. Buna görə onlar çox diqqətli olmalıdır ki, hər hansı hərbi əməlləri planlaşdırmasınlar. Bu dəfə biz onları tamamilə darmadağın edəcəyik. Bu, heç kəs üçün sir qalmalı deyil. Lakin ümid edirəm ki, bu baş verməyəcək. Bir sözlə, sülh məramların missiyası qüvvədədir.